Salam əziz izləyicilərim. Bu gün məktəbimizdə yeni şənliyi keçirdik. Məktəbimizin təşkilatçı direktor müavini olaraq direktorumuzun göstərişi ilə, aktivliyi ilə seçilən bir neçə nəfər müəllimimizi sizlərə təqdim edirəm. Aktivliyi ilə seçilən digər müəllimlərimizi isə inşallah növbəti tədbirlərimizdə sizlərə təqdim edəcəyəm. Məktəbimizin ictimai işlərində hər zaman ön sırada olan, hər şeyin ən yaxşısı olsun deyə çalışan Nazarova Hicran müəllimimiz və əlbəttə ki, məktəbimizin divarlarına rəng, mənaya toxunuş, estetik gözəllik qatan Mustafayeva Ruhiyyə müəllimimiz. Bir də məktəbimizin sosial şəbəkə hesablarını idarə edən, məktəbimizi daha canlı göstərən psixoloqumuz Həsənova Günel müəllimimiz və bu paylaşımları hər zaman daha aktiv izləyən, bəyənən Əhmədova Sevil müəllimimiz, Əliyeva Günel müəllimimiz və Sadıqova Afaq müəllimimiz. Görülən bütün işləri kadra alan, işıqlandıran kitabxana müdürümüz Nurlana müəllimimiz. Əziz müəllimlərimiz, sizə təqdim etdiyimiz bu kiçik sertifikatlar böyük əməyinizin bir işarəsidir. Bu təşəkkürdür. Bu görülürsüz deməyin bir yoludur. Var olun. Bizimlə olduğunuz üçün təşəkkür edirik. Şaxta baba. Alın Günel müəllim, bu da sizin hədiyəniz. Çox sağ ol. Payınız çox olsun Şaxta baba.